Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə çox gözəl bir mənzil təqdim edirəm, düşmə qiymətədir. Mənzil yerləşir Xırdalanda, deməli 11 mərtəbəli binanın 9-cu mərtəbəsidir. Qanuni 2 otaqlı mənzildir, klasik 2 otaqlı mənzildir. Deməli 68 kvadratdır, 68. Mənzildə qarajda qalacaq mətbəx mebeli, kombi qalacaqdır. Və kondisioner qalacaq. Gördüyünüz kimi çox gözəl, əla, təmirli mənzildir. Düşmə qiymətə satılır. Deməli, 68 kvadrat qazlı kombili mənzilin cəmi qiyməti 50.000 manat. 50.000 manat. O da təcil olduğu üçün belə satılır. 9-cu mərtəbədə lift işləyir. Qaz var, kombi var, tam yaşayışlı mənzildir. Yaxınlıqda marşrut, deməli, avtovağzal metrosuna cəmi 5-6 dəqiqəyə gedir. Böyük market yaxınlıqda, məktəb 100 metrlikdə, bağça 100 metrlikdə. Yəni, yaşamaq üçün bütün şərait var. Al, həmən yaşa. Bak, belə bir yaxşı qiymətə mənzildir. Cəmi 50.000 manata 68 kvadrat. Klasik 2 otaq. Klasik yəni ki, bütün otaqlara da pəncərə düşür, mətbəxə də pəncərə düşür. Yəni, bir otaqdan 2 otağa düzəlmə deyil. Cəmi 50.000 manata. Mənzili görürsünüz, necə işıqlı. Həmən adamı cəlb edir bu mənzil. Radiatorunu görürsünüz, kombin radiatorunu. Mərtəbə də yaxşı mərtəbədir. Nə bir deyil, nə axırıncı mərtəbə deyil. Yəni, çox əla mənzildir. 50.000 manata. Və linkdə əmlakçı nömrəsi olacaq. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Evlərinizi, mülklərinizi, torpaqlarınızı satmaq istəsəniz, bizə müraciət edin. Satışında yardımcı olarak. Mənzillə bağlı nə sualınız olsa zəng edin, danışın. Danışın, gəlin mənzilimizə baxın. Bizdə çeşit böyükdür, mənzillər də çoxdur. Ancaq sözün açığı bunun kimi qəşəngi, yəni belə gözəl təmirli, işıqlı mənzil bu qiymətə hər deyəndə olmur. Gördüyünüz kimi hamam tualet də tam. Hazır vəziyyətdə aksesuarlar da yerindədir. Özü də ayrı-ayrıdır, yəni bir yerdə də deyil. Sahəsini, qiymətini hesablayanda görürsünüz ki, qiyməti də ucuz gəlir. Qeyd etdiyimiz kimi linkdə nömrə olacaq, zəng edin, danışın, gəlin, baxın. Siz də evinizi, mülkünüzü, torpağınızı satmaq istəsəz, bizə müraciət edin. Videonun içində siz reklam rolikini gördünüz, o nömrəni əlaqə saxlayın, evinizi yazın, biz də satışına yardımcı olaq. Hələlik bu qədər, sağ olun.